Bu mahnını kim oxuyur? Sürme çektim gözüme, düştüm çölün düzüne. 1974-cü ildə Tıxtıq xanım, daha doğrusu Pıs-Pısa xanım və Sıçan bəy filmi çıxır. Bu filmdə oxunan Tıxtıq xanım mahnısını hamı Flora Kərimova tərəfindən ifa olunduğunu düşünürdü. Amma bir veriliş bu mövzuda böyük mübahisələr yaratdı. Bir mahnının tarixçəsi verilişində Tıxtıq xanımın mahnısı barəsində bir bölüm hazırlanır. Bu veriliş iddia edir ki, mahnı Flora Kərimova yox, Vaqif Mustafazadənin Sevil kvartetinin gənc xanım ifaçısı Sevil Allahverdiyeva oxuyur. Bunu eşidən Flora Kərimova buna etiraz edir və mahnını özünün oxuduğunu deyir. Buna görə eyni mövzuya keçmişə salam verilişdə toxunur. Veriliş daxilində filmin rejissoru Məsud Pənahi və bəstəkarı Ramiz Mirişli səsin Sevil xanıma aid olduğunu deyir. Mahnının sözlərini yazmış Ramiz Övşən və səs operatoru Kamal Seyidov isə səsin Flora Kərimovaya aid olduğunu deyir. Bundan əlavə kinostudiyadan göndərilən lent yazıların üzərində də Flora Kərimovanın adı yazılıb. Bəs sizcə bu kimin səsidir?